Prezident İlham Əliyev Böyük Şor-Pirçağı avtomobil yolunun layihələndirilməsi və tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, sərəncamı əsasən Bakı şəhərində nəqliyyat sıxlığının azaldılması məqsədi ilə uzunluğu 12,7 kilometr olan 6 hərəkət zolaqlı Böyük Şor-Pirçağı avtomobil yolunun layihələndirilməsi və tikintisi üçün 2023-cü il dövlət büdcəsində nəzərdə tutulmuş Prezidentin Ehtiyat Fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 4,7 milyon manat ayrılıb. Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin etməli, İqtisadiyyat Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən avtomobil yolunun tikintisinin başa çatdırılması üçün zəruri olan maliyyə vəsaitini Azərbaycanın 2024-cü il dövlət büdcəsi layihəsində dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə nəzərdə tutmalıdır. Nazirlər Kabinetinə bu sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb.